İyulun 16-sında Prezident İlham Əliyev Respublika Qan Bankı publik hüquqi şəxsin yaradılması və fəaliyyətin təmin edilməsi haqqında fərman imzalayıb. Fərman Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 32-ci bəndini rəhbər tutaraq, qan və qan komponentlərinin donorluğu və qan xidməti sahəsində fəaliyyətin səmərəliliyini daha da artırmaq məqsədi ilə imzalanıb. Fərmanda bildirilir ki, bankın fəaliyyətinə ümumi rəhbərliyi və nəzarəti həyata keçirilir. Keçirmək üçün sədirdə daxil olmaqla 500-dən ibarət müşahidə şurası yaradılacaq. Sənədə əsasən Qan Bankı dövlət qeydiyyatına alındığı günədək Milli Hematologiya və Transfüziyologiya Mərkəzinin qan xidməti sahəsində fəaliyyət göstərən struktur bölmələri fəaliyyətini həmin mərkəzin tabeliyində davam edəcək.